Salam aleykum gözəl insanlar, hər bir bizi salamlayıram. Bugünkü bizim videomuz yeni Changan Dipal S7 haqqında mini vlog olacaq. Əslində mini deyil, vlog olacaq. Maşın tam incələməsi deyil, reduktorun yağını gəlmişik dəyişməyə, indikator avtoda və onun ətrafında maşın haqqında fikirlərimizi bölüşəcək. Hələ maşın yiyəsi ilə bir yerdə, natiq ilə bir yerdə, ümumi göstəriciləri neçə cür olur filan. Çalışacaq ki, kifayət qədər məlumat verək ki, siz də bu maşın haqqında məlumatlı olasınız. Maşınımız budur. Hal-hazırda biz artıq indikator avtodayıq və xidmət göstəriləcək. Amma xidmətə keçməmişdən öncə bəzi məlumatları verəcək bu maşın haqqında ki, ümid edirəm sizə də maraqlı olacaq. Odur ki, uzatmadan getdik. Natiq müəllim, xeyirli olsun. Sağ olun, çox sağ olun Orxan bəy. Allah razı olsun. Olmayanlara qismət eləsin. Amin inşallah. Bu YouTube kanalında ikinci videomuzda artıq natiq nə deməli? 3. 3-cü hətta. Hə, yəni deməli, birinci videomuz Haval haqqında, ikinci videomuz onun yağını dəyişdik. Onun yağını, ay sağ ol, düzdür. Üçüncü bu maşın barədə yəqin danışarıq bir az. İnşallah, inşallah. Xeyirli olsun, əzim. Sağ olun, çox sağ olun. Xeyir işlərə sürəsən. Bu arada, like, kommentari, mütləq, tatbisk olun. Təşəkkürlər, təşəkkürlər. Necə oldu? Maşın haqqında qısaca hələli məlumat verək. Sonrası soruşacağım ki, necə oldu ki, bu maşına keçəsi oldun? Hələ ki, ilk olaraq maşın hansı modeldi, neçəyə götürmüşük və daha sonra da niyə bu maşın? Deməli, maşının adı Dipaldır. Bu, üç böyük şirkətin, Çin böyük şirkətinin birləşib vahid Avropa bazarı üçün nəzərə tutulan avtomobil istehsal etdilər. Bu Katıldır, ən böyük bateriya buraxan şirkətdir. İkincisi Huawei-dir. Hansı ki, soft və digər proqramlarını orada onların həllidir. Aha. Üçüncüsü isə Changan. Tanıdığımız, bildiyimiz Changan. Bəli, bəli. Üçünün bir yerdə istehsal. Əsasən Avropa bazarı üçün nəzərdə tutulub. Yəni, o niyyətlə buraxılıb maşın, amma daxili Çin bazarında satılır. Bizim aldığımız hal-hazırda mənim istifadəmdə olan Çin bazarı üçün olan maşındır. Çin bazarı üçün. Bəli, amma hər şey ingilis dilində, üstündə gələn ingilis dilidir, filandır. Zavoddan belə gəlir, heç Çin yazdırmamışsan. Xeyr. Aha. Budur. Maşını dəyişmək ikinci sual. Bəli, bəli. Niyə görə dəyişdi? İlk videoda deyirəm, xatırlayırsa yaxsayaq, orada mən hələ tam hazır elektrik maşın sürməyə hazır olmadım. Bəli, bəli, yadımdadır. Burada hər dəfə gözüm şeydə olur, qalmağın deyirdim ki, hər dəfə baxırdım ki, çatdıracam, çatdırmayacam. Deməli, qış ərəfəsində idi maşın aldığım və o bateriya ehtiyatı 100 km idi. Bəli. Həmin haval maşında. Aha. Qış vaxtında müəyyən 20% belə deyim, çıxmaq olar. Ki, onu rahat çıxmaq lazımdır ki, onu istifadə 10% aşağıdan, 10% də yuxarıdan gəlib çıxır toplamda bir 40-50% əslində normal hesab elədiyimiz üçün çıxmalıyıq. Aha. O da gəlib çıxır bizdə haradasa 50-60 km. 50-60 km sürmək olur gün ərzində kifayət edir, amma bir gün. Bu maşının ehtiyatı 200 km-dir. 200 ümumi. Ümumi. Elə bateriyanın həcmi nə qədədir? Bateriyanın həcmi 32 kW-dır. 32 kW. 31.7 nə qədəsə belə xırda xuruşdan 32 kW deyirlər. Aha, bəli. Deməli 200 km deyirlər Çin hesablamaları ilə. O da ideal şəraitdə, nə bilim 45 kiloluq Çindən, Çinli ilə daha doğrusu, düz yolda 45 sürməklə filan, yəni şərtləri çoxdur. Reallıq 185 yazır. 185 burada monitorda biz görürük. İndi 155 qalıb, Orxan göstərmək olur burada. Bu aşağıda benzin sərfiyyatıdır, benzin bakının həcmi qalığıdır. Üstdəki elektrik 155 km-dir. Amma dolu deyil, tam dolu deyil. Faiz nisbətində baxmaq olur, onun indi dəyişmək lazım. Faiz də göstərə bilər, kilometrə göstərə bilər. Ha, süper. Yəni, süper. Bu hal-hazırda göstərilən yürüyüş Dünya Hesablamaları Mərkəzinin hesablaması metodologiyası ilədir. Onda 185 km verir. Aha. Və o təmiz kilometrajdır. Təmiz nəyə deyirik də? Yəni aşağı həcmi 15-20% enerji qalanda artıq bunda bu da plug-in hibrid olduğu üçün bunda da
DBS yanacaq motoru daxili yanmaqlı mühərrik işə düşür və enerji hasil eləyir. Onu da qeyd edim ki, bu maşından o digər maşının fərqi ondadır ki, əsasən dəyişməmin səbəbi də elə oldu. Aha. Paralel gebrid və rusça deyirlər də mən Paslet edici deyirik. Paralel gebrid nəyə deyirik? Daxili yanma mühərrikinin təkərə bilavasitə qoşulub və yaxud qoşulmaması. Ən çox indi istifadə olunan, belə deyim, təriflənən maşın Li-dir. Bəli, bəli. Li Auto, Li 7, Li 9, indi Li 6-larda gəlir. Bax, onlarda olan sistem bu maşında var. Yəni, bunda motor təkərə bilavasitə qoşulmayıb. Bunun daxil yanacaq motoru böyük generatora qoşulubdur. Həmin generator enerji hasil eləyir və yenə də siz təmiz enerji ilə maşını istifadə edirsiniz. Bu maşını belə deyim, yerindən götürən, aparan ancaq elektrikdir. Bəli. Aha, aydındır. Bəli, bunda karapka yoxdur. Aha. Yəni bildiyimiz, başa düşdüyümüz avtomat falan yox, karapka yoxdur bunda. Ancaq elektrik motorudur. Və reduktordur. Vəssalam. Ki, indi də elə gedirik. Hal-hazırda gedirik həmin reduktoru yaxın dəyişməyə. Sizin sayənizdə sağ olun, dəstək olursunuz. İndi qat haftaya da çox sağ olun. Əstəfəllah, xoşdur. Burada reqlament, yəni necədir? Neçə min getmişik ki, biz artıq reduktorun yanına deyik? Normalda bizdə burada menüda, yenə də baxan ingilis dilində də bütün menü, burada maintenance var. Yəni maşın özü deyir ki, nəyi nə vaxt dəyişəcək. Burada düzdür, Çin dilində yazılıbdır. Bilmirəm, bu niyə görə gəlib belə düşüb. Normalda ingilis dilində olur. Burada yağın dəyişilməsi, biz yağı dəyişmişik maşının mühərrik yağını, sadəcə hal-hazırda unudulub zbros olsun. Aha. Bunu sıfırlayandan sonra bu özü kilometraj verir ki, neçə mindən sonra biz yağı dəyişəcək. Aha, aynen. Bu özü bizə bildirişi verir. Digərləri də, mən özüm oxumuşam, digərləri hava filtrləridir, salon filtridir, reduktorun yağı, bax burada qırmızı qeyd olunmuş, artıq dəyişmə vaxtıdır deyə qırmızı qeyd olunubdur. Və bunların qalanlarının da kilometrajı yazılıb ki, nə qədərdən sonra dəyişiləcək. 25 min kilometrdən sonra antifrizdir. Bəli, bəli. İşarədə elə görsən. Bəli. O da burada hamısı qeyd olunur hər yan. Özdə baxın, kapotda qırmızı yanır ki, harda nə dəyişmə nədir. Bəli, bəli. Allah, super. Yəni, hət dili də bilməsən, orada artıq başa düşürsən ki, təxminən harda nə dəyişəcəksən. Xeyirli olsun, əla. Yəni, inşallah indi onsuz arxa fonda yoldaşlar görürlər bütün məlumatları, yəni maşının görünüşünü, indi salonu da görürlər hamısını. Qiymət məsələsində nə, zəhmət olmasa, təxmini qiymətlər, yəni burada tam səmimi deyəcəm, heç məlumatım yoxdur, burada salonlarda satılır, yoxsa yox, oradakı ilə buradakının qiyməti ki, kimsə istəsə əldə eləməyə, bunların təxmini, bazar qiyməti nə qədərdir bu barədə? Deməli, biz bu yaxınlarda bir həftə öncə, səhvləmirəmsə, bəli, bir həftə öncə qiymət çıxartdıq. Qiymət elə bir şeydir ki, dəyişəndir, Orxan. Mən aldığım vaxtda maşının qiymətləri 24 min idi, indi düşüb həmin maşınlar 23 minə. Dollarla söhbət gəlir. Bakıya çatdırma. Aha, bu deməli rastamoşkasız qiymət. Bakı təhvili. Bakı təhvili. 23 min dollara. 23 min dollar. Yəni bugünləri belə keçən həftədə bu həftənin fərqi var nəyə görə? Yuan dollar məsələsi var. 100-200-300 dollar ora bura oynaya bilir də. Təxminən elə hesablayın özünüzdə. Biraz ucuzları da var. Yəni bu tam sıfır versə deyil də, bir başlanğıc versə biraz ucuz almaq, 22 almaq olar. Luku zadı var da bunun, hə? Luku panorama damı var, luk yoxdur, siz göstərək. Zəhmət olmasa. Belə böyük panorama var, luk açılmır, amma qəşəng. Mən sevirəm daha çox açıq ştorka açılanda o belə sürüb maşını. Həm işıqlı olur, həm vizual olaraq maşın söylüyür. Həqiqətən, doğrudan da vizual. Maşın barədə bir də bir şey qeyd eləmək istəyirəm. Motoru 1.5-dir, sadədir, yəni turbo falan heç nə yoxdur. Aha. Bu bir. Və ancaq elektrik burada hesablanır. Elektrik motorun gücü 238 ya 240, 240 ilə 238-60 olmalıdır. Dinamikası havalla müqayisədə daha çevikdir. Elektrik
təmiz ev elektrik olduğu üçün dinamika itmir, istir yüksək sürətlərdə qalxanda itmir. Sürəti 181 dirilib, amma mən biraz artıq sürmüşəm. Hə, elə bir eksperiment elədim, gördüm 180 neçəyə kimi qalxdı, ondan sonra da sürmədim, ehtiyat elədim. Amma göstərir 180 maksimum. Əla, əla, xeyirli olsun. Ümumilikdə təxmini qiyməti bildik. Bakıda Vespulanın qiymətində məlumat? Bakıda bir-iki salonda görmüşəm, hal-hazırda da var. Səhv eləmirəmsə 27.500 dollara, 28.000 dollara, 26.5-a da verən var. Komplektasiya nasıl olaraq dəyişir. Bizim bir-iki dənə məsələmiz qaldı. Baxın çıxdı. Bagajımızı bir dənə göstərim. Litraj olaraq... Litrajı baxmamışam açığı. İnternetdə bax. Amma kifayət qədər genişdir. Hansı bir 400 litrə yaxın var. Burada standart şeylər. Standart labordur. Üstündə 7 kilovatlıq bir şey. Burada da hətta var, hə? Kalorifer, hə? Burada da var, burada da var. 16 dənə olmalı səhvlənməmsin. 16 dənə. Bir dənə, iki dənə mənfi cəhəti var, mənə görə. Ştorkası yoxdur üstündə. Gəlmir. Bir də mən xoşlayıram o ciblər olur, nəyəsə qoymağa da. Onu çox sevirəm də, rahat olur. Belə, misal üçün, qalıq, yağı dəyişmişik, yağımız qalıb. Onun arası qoymağa yer yoxdur, ona görə hələliyə bir dəki salmışam, yeşi var. İnşallah. Amma özündə olanda daha yaxşı olanda. Budur, yəni mənə görə mənfi cəhəti budur bagajın. Belə. Başqa hansı məlumatları? Başqa məlumat. Verə bilərik. Başqa məlumat verə bilərik. Qeyd edim, unutmamış. Arxa çəkərdir, ön çəkərdir. Arxa çəkərdir. Arxa çəkərdir. 4 çəkəri də var. Amma məndəki olan komplektasiya full olmadı. O medium oldu, orta komplektasiya olduğu üçün. Bundan ancaq 6 çəkərdir. Hələ komplektasiya düşmüşkən, bu neçə cür komplektasiyası var təxminən? 3-4 cür, 3 cür komplektasiya var və batareya, 2 cür də batareya növləri var. Deməli, 3 cür komplektasiya, 19 disklər, bu disklər 20 disklərdir. 19 disklər qalpaqla, yəni plastik qalpaqla, 20 disklər və 21 disklər. Orada olur, salon təxminən eynidir, sadəcə masaj almalıdır fullda, bunda yoxdur. Bir də dediyim də 4 çəkər səhvələnməmsə var, onda bunda yoxdur. Batareya dediyi də hə? Batareya həcmi 2 növdür. Biri 125 km deyirlər, birinə 200 km deyirlər. Onların da 125 km-də yenə də deyim, çıxdığımızda qalır 50-60 km-də. Başa düşdüm. Reallıqda onu sürürsən. Ədə, bu, neçə faizdə xotlanır bunlar? Minimal həddi, yox. Ortalama 16-20 faiz arasında baxır hansı rejimdə sürürsən, highway-də sürürsən. Mən, biz dünənləri səfərimiz oldu regionlarımızın birinə. Orada qoymuşdum highway deyirlər də, orada yazılıb trust rejimi, trust rejimini qoydum. Orada özü stabil olaraq müəyyən vaxtlarda xotluyurdu maşını, motoru. Hətta misal 90-100 km zəyətxan var, maşını xotluyurdu. Nə üçün? O, özü təyin edib də yüksəyə qalxırsan, filan 5 məkan, batareya çox istifadə olunmasın deyə, ya da sürətdən asılı olaraq 100-dən 120-dən yuxarı qalxanda artıq qoşur motoru ki, zəyətka çox yürməsin, sən kapasitəni artırır da, məsafəyə uzadır. Süper, bəs trasta sərfiyyət neçə oldu? Baxaq. Baxaq. Baxmadım açıq, baxaq. Əyləş. Monitor əyləşən kimi özü fırlanır, istəyir sürücü, istəyir deməli belə. Enerji management. Bir saniyə yaxınlaşdırım. Enerji management. Deməli, bu average after recharge, bu zaryatka olunandan sonra, bu nə qalır belə? Nə belə oldu? Ara döydüm. bu göstərir zaryatka olandan sonra nə qədər gedmişik də. Onun hesabatını göstərir. Yəni ortalama 14.5 kW enerji 100 km. Dediyim kimi hesablayın da
32 kilovatsa həcmi, akkumulyatorun 14 kilovat 200 kilometr rahat sürmək olur. Yəni düzgün istifadə edirsənsə, biz yol gəldik, gördünüz ki, akselerasiyanı çox basmadıq, rahat gəldik. Yəni ötmələrdə belə deyim də agresiv sürmədik. Normalda yəni 20 istifadəsi çox qəşəngdir. Əşə 14.5 əladır. Bu cürnə yəni tonnajı bilmirsən nə qədərdir maşının? 2 tondan artıq olmalıdır. 2 tondan artıq. O boyda maşın üçün məncə əla göstəricidir. 14.6. Amma baxın, mən biraz trassa agresiv sürdüyüm üçün deməli stop tutulacaq. 17 kilovat olmuşdu. Trassa biz yüksək sürətlə sürmüşəm 17 kilovat. Ortalamada 6.7. Bu da normaldır. Ona görə ki trassa hibrid plug-in hibridlər üçün o normaldır. Yəni aydındır. 95-dən istifadə etsən yoxsa 92? 95. 95. Mən 92-ni bəlkə 2000-ci ildən yana istifadə eləmirəm. Amma arxa çəkərdi. Olur, baxımda yazılıb ki 92-dən üzü yuxarı, yəni 92-də yazılıb baxda. Baxmaq olar. Hə, başa düşdüm. Sadəcə olaraq insanın özündən asılıdır. Bir şey ki, gündəlik mənə 200 kilometr belə yox, hətta 2 günə bəsindir. 150 kilometr hesab eləyir. 200-dən 50 çıxar, 150 hesab eləyir. 150 kilometr 2 günə rahat bəs eləyir başın içində. Heç benzin tökməyə ehtiyac yox. Super, super. Bəs şarjları DC də var idi, AC də var idi. DC də var idi, AC də var idi. AC də var idi. Göstərik, göstərik. Bir də ehtiyat hissələri. Ehtiyat hissələri, ha, yaxşı. Onu maşının seçimində həm də nəyə görə bu DC-dir, baxa bilərsiniz. Bunu az petrollarda və yaxud digərlərlə 50 kilovatlıq şarj qutusundan charge etdikdə orada 40 dəqiqə 35-40 dəqiqə yığır. Dolu. O da ki yurda qoymaq üçündür. Yəni 7 kilovatlıq. Özünün üstündə belə etdim bəyanatı. Özünün üstündə gələn 7 kilovatlıq charge qutusu gəlir. Mən aldım evə əlavə 3 kilovatlıq. Çünki o birisi maşında məndə havalı 3 kilovatlıq idi. Ona uyğun yığılıb məndə enerji sistemi. Ondan artıq istifadə eləmək olar, amma məsləhət deyildi. Məftillər qızar falan 5 mükən. Aynen. Ehtiyac hissələri taplandır. Ehtiyac hissələri çanqandır. Elə seçimində ona görə diqqətli olan ki, yəni maşın alanda birincisi Çin dövlətinin payı olsun o rentdə. Qeyd etdiyim kimi bu yerdə Çanqan, sonra Great Wall o modellərin, onların dövlət payı olduğu üçün onların zapşasında da, təminatında da uzun müddətində də problem olmayacaq. Problem olmayacaq. Amma Hi-Fi, belə deyim də, o orta brendlər ki var, hansı ki şəxs özü açıb brendi və şey, onun dövlət təminatı yoxdur. Sabahlar ehtimal var ki, banket olsun və onunla ehtiyac hissələri tapılmasın. Burada ikisi də kameradır. Onların biri kamera, biri lidardır. Lidar. Bunun dizaynı, indi öndən də çəksəz görərsiniz, baxarsınız. Bunun dizaynını, Lamborghini Urus'un dizaynını işləyən həmin o mütəxəssis eləyibdir. Onların o işbirlikləri var. Deyəsən, səhv etmirəmsə, Huawei'nin onunla əlaqəli nəsə işbirlikləri var. Onların sifarişlər əsasında dizayn işləyib, baxanda da oxşuyur. Daha çox qara modelləri və boz modelləri Urus'a bənziyir. Urus'a oxşuyur, hə. Elə bloggerlər var ki, deyirlər ki, bu generatorun 100 min kilometr ömrü var. Bu barədə hər hansı bir məlumatın, şərhin, yəni bu barədə nəsə bir oxumamışsan? Generatorun özünün, yoxsa inverterin, yoxsa akkumulyator? Yox, sırf generator. Generator kimi işləyən mühərrikin, belə deyim. Deyirlər ki, güya ki 100 min mühərrikin özünün. Bəli, bəli. Baxın. Gəlin belə bir şey danışaq da sizlə. Bütün stereotipləri qoyaq bir qırağa. Mühərrik. Hansı ki adi normal maşında, elektriksiz işləyən maşında, plug-in deyil, hibrid deyil, toku yoxdur. Ancaq mühərrikli işləyir maşında artıq. Bunun öz rejimi var. Bu günlərdə bilir 250 min qarantiyası olur üstlərində. Hər hansı bir maşının 150 min qarantiyası olur. Əlavə olaraq gəlir çıxırıq plug-in hibridə, hansı ki paralel hibriddən danışırıq, söhbət paralel hibriddən gedir. Hansı ki həmin daxili yanma mühərriki qoşulub təkərə bir vasitə. Baxın, onun bateriyası da var, bateriyanın öz çəkisi var, 150-200 və yaxud da hər hansı bir çəkisi var.
öz çəkisi var. Sürətlər qutusunun çəkisi var. Şarj bitdikdə mühərrik istifadəyə düşür. Mühərrik tək adi maşın kimi maşını dartmır. Mühərrik həm karapkanı dartır, həm elektrik bataryasını dartır və digər və digər və digər. Bəli. Yəni onun işləmə və aşınma ehtimalı abarotda işləmək. Həm zarətka verəcək, həm də özü işləyəcək. Maşını dartacaq. Ona görə də aşınması daha çox olur adi gibridlərdən. Paralel gibridlər gəlir ki, ancaq özü üçün işləyir. Aha. Karapkaya da işləmir. Ancaq elektrikə işləyir. Bəli. Dinamoya işləyir. Onun nağlusqası da çox deyil. Yəni, stabil abarotda, yəni siz abarotu istəsəz də 6000-də qaldıra bilmirsiniz. Ha, stabil 2000-də, 2500-də o diapazonda lazım olan qədər enerji nə qədər lazımdırsa o qədər verir. Aydın, aydın. Yəni ona görə aşınması da mən elə edirəm. Yəni bu fizioloji, fiziki hesablamalardır. Bir maşın ki, ancaq çox, eyni abarotda işləyir, onun aşınması çox da... Həm də belə bir şey qeyd edeyim də, danışdığımız motor, aha, 1.5 motor. Bəli, bəli. Standart motordur. İstəyir paraleldə, istəyir Uni-Z, Uni-Ka, Uni-V. Aha. Ona görə demək ki, bu 100 mi gedəcək, o 150 mi gedəcək, o biraz eyni motor. Bəli, çox, başa düşdüm, başa düşdüm. Aydındır. Məsləhət görərdim yoldaşlara ki, kim alırsa, aha, bəli, qorxulu mən heç nə görmürəm əslində. Aha. Sadəcə olaraq account ki var, məndə burada, bilməm, istəyirsiniz qeyd göstərin. Aha. Artıq account mənim özüm adımadı keçirtmişəm. Onun bir balaca prosesi uzundur və səriştəsiz olduğu halda eləmək elə də asan gəlmir başa. Bu özün eləmişsən yoxsa köməkli edirlər? Köməkli edirlər mənə, bəli, dostlar sağ olsunlar. Dostlar var, o işlə məşğuldurlar. Bunu aktivləşdirilməsi üçün sizə Çin nömrəsi lazım, virtual Çin nömrəsi lazım olur. O Çin nömrəsi almağın özü bir hansısa bir prosesdən keçməlisən. Aha, aha. Ondan sonra onlarda, belə deyim, bizim WhatsApp deyir, onların WeChat-ı var. Bəli, bəli. WeChat-da qeydiyyat lazımdır. WeChat-dan sonra nömrə alırsan, nömrə alandan sonra bu qeydiyyat prosesində başlanır. Adamlar var, dostlar var, məşğullar, öz işlərində, belə deyim, profesionaldırlar. Əla. Müraciət edib, bilməm, istəsəniz nömrə saxlayaraq kimə lazımdırsa əlaqə saxlayaraq. Hə, inşallah. Problem yoxdur. Bəli, bəli. Nə üçün təhlükəsizdir? Artıq maşın öz accountunda olur. Yəni o Çinli, o Çindən bu maşını sifariş edəndə, bəli, bəli, bilin ki, həmin maşın birinci ilkin olaraq qeydiyyatdan keçir Çinli həmin kimsə yoldaşın adına. Aha. Artıq ondan sonra o re-export üçün müraciət olunur. Təxminən 1 həftə 10 gün vaxt çəkir həmin o Çinli ki, o maşını re-export edə bilsin, Çindən çıxarda bilsin. Onlara icazə almaq lazımdır. Başa düşdüm. O, yəni əsas bir müddəti o aparır maşınlarda, yəni maşın alarkən, digərdə yol olur. Başa düşdüm, başa düşdüm. Əla, super. Ümumilikdə maşınla, havanla müqayisə eləməyim. Ümumilikdə də bugünə kimi bir xeyli maşın olub da. Bəli, bəli. Yəni maşın cəhətdən Amerika bazarından tutmuş, Avropa maşını, hətta Sovetdən Yapon maşını, Sovetdə, hə? Yəni bütün maşınların olub. Şuralla təcrübə öndə var. Bu nəyə görə məhz bu maşını seçmişsən və bunu, yəni bildim, hə, okey, yəni generator tiplidir, motor sadədir, yəni motor sadə deyəndə ki, istədiyin artıq o, necə deyərlər, gözün yolda qalmayacaq, lazım gələndə, bölgələrdə gedəndə şarj problemi çəkməyəcəksən, genişliyi filan, hər bir şey öz yerində, indi onları da göstərəm, yəni hədsiz dərəcədə genişdir və bagajını da göstərəcək. Başqa bir nəsə xüsusiyyəti varmı ki, bu maşını seçməyədə sırf? Okey. Tam onlara hamısını elektrikli və digərlərini qoysaq bir qırağa. Aha. Nəyi qeyd etmək istəyərdim? Sovet maşından qoyaq bir qırağa. Sovet maşınlarına danışmayaq. Bəli, bəli. Yapon maşınlarından, Koreyadan üstündür. Aha. Sözsüz. Mən deyərdim, Yapon maşınlarından da üstündür. Nədə? Aha. Qeyd edəcəm sonda. Belə biri təxminən eləyin ki, daha çox yaxındır Avropa maşınlarına. Mercedes, BMW. Səssizliyindən, asqı sistemindən. Aha. Yəni, Orxan, mən əslində gözləmirdim Çin maşınında belə səssizlik, komfort, kiplik, komfort və asqı sistemi. Maşın yolu tutur, maşınla hər hansı bir manövr etdiyi də rahat o manövr eləyə bilirsən.
maşının yumşaqlığı deyim, o hiss maşını hiss edirsən də, komfortu deyim, yüksək səviyyədə. Mən yenə də deyirəm, bugünkü gündə hətta Yapon bazarında olan bir çox maşınlardan üstün hesab edirəm. Aha. Sürmüşəm, təcrübəmdə olub və əminliklə söyləyirəm. Nissan da olub, Toyota da olub, Mitsubishi da olub. Demirəm, pis demirəm. Sadəcə olaraq deyirəm ki, artıq bu onların səviyyəsini keçib. Keçib. Bəli. Aydın. Bu maşından gedir sizə söhbət. Ana havalda bir balaca fərqli idi. Məsəl üçün. Təxminən eyni seqmentdə aiddirlər. Qiymətlərində fərqləri var, amma imkan varsa belə deyim, bir 2000, 3000 qiymətdə dollar. Qiymətdə nə qədər fərq artıq, var ki? 2-3000 dollar. 2-3000 dollar. Olar, hələ. Cəmi maşının gedib 5-6000. 6000. Amma yenə qara görsən, oradan çıxanda 1 litr. 1 litr. Oradan çıxanda ağ göstərilir. Ha, süzüləndə ağ təmiz görsənir də. Ha, qaradır. Nə günəşdə də baxa. Onun sistemində özüm də maraqlıdır mənə. Gittuq. Yox, hələ qaradır. Yox, qaradır. Yəni şəffaf görsən, amma nəsə? Şəffaf görsən. Yox, hələ şey var, amma yaxşı, vaxtındadır. Vaxtındadır, hə. Bu qədər əzizlərim, ümid edirəm ki, video xoşunuza gəldi. Videonu bəyəndinizsə, like etməyi unutmayın. Tam ətraflı olmasa da, mini vlog çəkdi məncə bu maşın haqqında. Maraqlananlar var, yazanlar var. Ümid edirəm ki, lazımlı məlumatlarla biz sizi təhsis elədik. Reduktorun yağı 1 litr getdi bu maşına və qiymət cəhətdən də ki, aşağıda siz qiymətləri görürsünüz ki, neçə manata baş verə bilər. Ona görə də burada mən artıq videonu yekunlaşdırıram. İndikator avtonun nömrəsi 051-548-0505. Kimin nə sualları varsa müraciət edə bilərlər. Burada mən videonu yekunlaşdırıram. Sağ olun, salamat qalın. İnşallah növbəti videolarda görüşərik.